Mən 42 ilin müəllimiyəm. Hə, 42 ilin müəllimiyəm. Əməkdar müəlliməm. Elm məqalələrim çıxıb. 65 yaşından pensiya çıxardırsa, biz əgər bu ölkənin vətəndaşıyıqsa, onda bu hamıya aid olunmalıdır. Əgər bu 65 yaşına aiddirsə, pensiyaya çıxmaq. Milli Məclisdə işləyən o 70, 80, 85, 90 yaşa çatanlar niyə pensiyaya göndərilmir? Nə təhər olur? Özdə onlar dövlət işini idarə edirlər. Biz heç olmasa 45 dəqiqə şagirdlərin qabağında olurduq. Bizim işimiz onlardan sadə idi. Əgər o bərabərlikdən danışırsa, burada kör-kör gör-gördür. Azərbaycanda qadınların və kişilərin pensiya yaşı 65-ə çatdırılacaq. Bu, əmək pensiyaları haqqında qanuna dəyişiklik layihəsində öz əksini tapıb. Layihə 98 dəyişiklikdən ibarətdir. Layihəyə əsasən kişilər üçün pensiya yaş həddi 2021-ci ilə qədər hər il 6 ay artırılacaq. Qadınlar üçün isə 2027-ci ilə qədər pensiya yaşı hər il 6 ay artırılaraq 65 yaş müəyyənləşdiriləcək. Bununla da qadınların və kişilərin pensiya yaş həddi 65-ə çatdırılacaq. Qanun layihəsi qəbul olunarsa 2017-ci il iyul ayının 1-dən qüvvəyə minəcək. Sizcə verilən qərar düzdürmü dayı? Xeyr. Bütün millət hamısı onun əleyhinədir. Bütün millət, millətdən söhbət gedir, o vəzifələrin getmir. Nə vaxt çıxdı o qanun? Hə, 65 yaşına arma çıxdı. Hadi. Ham xəstədir. Bəs Hadır Əcəbli millət vəkili deyib ki, bizim insanlar 65 yaşında belə pensiyaya çıxmaq istəmir. Hadır Əcəbliyə aiddir, bizə aid deyil, xalqa aid deyil. O vəzifə onlarındır. Onlar ölüncə. Biz yox. Bizə 55 bəsdir. 50-55 pensiya. İndi mən deyim də, mən özüm sovet vaxtı işləmişəm, ağır işdə işləmişəm, 57-də çıxmışam. Əgər mənim kimi 50 ağır işdə işləyən adamlar 65 yaşına heç vaxt çıxa bilməz. Heç vaxt çıxa bilməz. Çünki 50 yaşında mən öz orqanizmimə görə deyirəm, öz həyat tərzimə görə deyirəm ki, mən 50 yaşında uca paşlı iş qabiliyyətimi itirmək üzrə idim. Nəyə görə mən ağır işdə işləmişdim. Amma bu ağır işdə işləyənlər heç vaxt o 65-ə gəlib işləyib pensiyaya çıxmaq mümkün deyil. Heç cür mümkün deyil. Bunu elm də sübut eləyir, həkimlərdən də soruşmaq olar. Yəni, təbii olan şeydir bu. İnsanın orqanizmi get-gedə zəifləyir. Ağır işdə işləyən adam necə? Yemək tərzi ola gərək, yaxşı yeyəsən. Yaxşı yeməyəndən sonra iki yumurta yeyib işə gedəndən sonra bu adam 65 yaşında pensiyaya çıxa bilər, sənin qadan alır. Yəni, indi orada oturanlar, Milli Məclisdə oturanlar, hamısı axsaqqal adamlar da olar, özləri də sovet vaxtı işləyən adamlar da sovet vaxtı işləyiblər. Sovet vaxtı ağır günləri görüblər. İndi müstəqillikdir, öz devlətimizdir, öz rəhbərimizdir. Görək, fikirləşək xalqımızı yaşatmaq, dolandırmaq. Hə, bunlaraq da fikirləşmək lazımdır. Fikirləşmək lazım deyil ki, mən vəzifədə işləyirəm, mən 65 ilə 70-ə də çıxa bilərəm. Fəhlə çıxa bilməz axı o vaxtda. O stolda oturmaqla 65-də yaşlıqda da çıxa bilər. Mən çıxa bilmərəm. Mənim uşaqlarım gələcəkdə onlar heç bir çıxa bilməz. Mən yaxşı baxmıram ona, pis baxıram. Ona görə ki, bu zamanədə elə 65 yaş ancaq yaşayırıq. Nə ilə yaşayaq, nə ilə dolanaq? 65 yaş. Mənim özüm 63 yaşında çıxmışam, indi 180 manat pensiya alıram. Özümlə 45 il stajım olubdur. Kifayət edirmi 180? Xeyr, eləmir. Bazara get, bazarda Allah göstərməsin. Başaya qandır, hansı nə alasan, bitkə. Bitkə 100 qram ət almağa deymişən çatmır. Yalnız quru çörək, qənd, çay, bax buna çatır. Paltar yuan ləvazimatları, qiymətləri hara qalxıbdır. Bunun pensiyası neynəsin? O da indi 65 yaşına, 65 yaşına görək kim çatır, kim çatmır. Düz deyək, başqa dövlətlərin isə yaşını da qəbul edir. Hər şeyi başqa dövlətlərlə ölçürük. Bunu da başqa dövlətlərlə ölçülsün. Yəni, dünya dövlətlərinin praktikasından istifadə olunur. Praktikasından istifadə olunur, bəli. Hər şey Rusiya ilə ölçürlər, nə bilim mən, Gürcistanla ölçürlər. Mən bunu Azərbaycanda qoyursunda. Deyirlər ki, pensiyası çoxdur Azərbaycanın, pensiyası çox alırlar. Haradadır, kim deyir? Bax, 55 yaşımda işdən çıxmışam. Daha doğrusu, yəni şirkət bağlanıb, işdən çıxmışıq. Ondan sonra, indi hansı bir yerə işə gedirik, yaşımızı soruşurlar, yaşla əlaqədar bizi heç bir işə götürmürlər. Umudumuz da indi pensiya vaxtımızadır. Pensiyamıza da, yəni deyirdik 62 yaşdır, eybi yoxdur bir təhər. Amma 65-ə kim yaşayacaq, kim qalacaq, kim özünə qarant verə bilir? Kim qarant verə bilir? Heç nə. İndi uşaqlar da, nəvələr də hamısı, məsəl üçün, maşallah, böyüyürlər. İndi deyirlər ki, apara bizi gezməyə, ora-bura. Hər şeyə də pul lazımdır, oğlum. Düz demirəm mi? Budur.
Çox yaxşı. Dövlət başçımız necə məsləhət görübsə, elənçini olsa daha yaxşı olar. Hamımız işləyirik, işlə təmin olunmuşuq. 65 yaşdakı, yəqin ki, yox, münasib yaşdır. Qadınlarda münasib yaşdır mı? 62 yaşına işlər çıxardırlar. İşdən? İşdən tabi, kanişna çıxardırlar işdən çıxarmaqla. Sakraşeni ilə bağlı çıxardırlar. Deyirlər, yer yoxdur. Məsəl üçün, neçə ilin işçiləri işsizdir. O da var, ancaq işləyənlərimiz də var. Necə məsləhət də elə deləsinlər də, yəqin ki, yaxşı olar. Allah hamının canını sağ eləsin Hadir Əcəbli müəllim kimi. Xoşbəxt olaq hamımız. Mehriban olaq, sağlam olaq. Nə olsun, 80 yaşında da çıxmaq olar. Təkiz can sağlığı. Normal 63 normal. Deputatımız Hadir Əcəbli də deyibdir ki, insanlar 65 yaşında yox, daha irəli yaşlarda pensiya çıxsalar daha yaxşı olar. O düz deyir. Qadır Əcəbli edir. Başı işləyir, o normaldır. Siz razısınız? Razı. Yox. Pusqay 63 olsun da. Rusiyada da belədir. Rusiyada da belədir, 65. 63 yaxşıdır. Çəkirsən. Düzgün deyil bu. Kişilərin yaşını eləmək olar, amma qadınların yox. Onsuz da iş yoxdur, bala. Onsuz da iş yoxdur, cəmat heç bilmir necə dolansın, neynə. 65 yaşına qədər bəlkə də heç pensiyaya çatmırıq. Vəziyyət belədir, bax, çox ağırdır vəziyyət, valla. Ona görə də mən, valla, nə deyim, heç razı deyiləm. Arvatlar ucə, bilirsinizmə, düzdür, var işləyən arvatlar, daşı 65 yaşından da çox istəyirlər işləmək. Amma iş yoxdur da. İş olsun, sağlamlıq olsun, nə bilim, cəmat stres içindədir bu saat.